Eşq əhlünün gerek ola qəlbi sınıq-sınıq. Cismi ola zəif, libası cırıq-cırıq. Səsküy salıb dolanmaya hər yerdə kubə-kub. Ahəstə yol gedə, səsi çıxsın qırıq-qırıq. Küllükdə hicri yar ilə geçsün veyil-veyil, etsin cəhani şöyləyi ahi yanıq-yanıq. Məcnunu görmüşük gezə deşdi qədəm-qədəm, getdikcə qara saçları olsun buruq-buruq. Dərdi verir bu aşığa gərdun ləgən-ləgən, dərmanı istəmir heç içitsün qaşıq-qaşıq. Əvvəl yanır ürəyi qəmi eşqə xımır-xımır, ta şölə-şölə yandırır eyvah, açıq-saçıq. Eşq aşığı danışdırır hər vaxt şirin-şirin, aşıq aşıq olunca nanaylar qatıq-qatıq. Hicran günündə yatsa bir aşıq mışıl-mışıl, əldən verər nigar üçün olmub ayıq-sayıq. Cismin əzaları gərək olsun qırıq-qırıq, təzyiqə uğrasın bədən olsun sarıq-sarıq. Çatdıqda kuyi yarə sürünsün dizin-dizin, çör-çöp batıq-batıq ola dizlər çapıq-çapıq. Ərşim mələkləri ona baxsın xısın-xısın, göylər o vəc ilən daxı olsun yarıq-yarıq. Alzərdən aşıq olmaz o yüklə ağır-ağır. Biz görmüşük ki, aşıq olurlar arıq-arıq.